S4'ün sola D3, tərəfi 6 köklüsü olan bərabər tərəfi ABC 3 bucağının A təpəsindən onun müstəvisindən uzunluğu 2.7 olan AK perpendikuları qaldırılmışdır. K nöqtəsindən 3 bucağın medianların kəsişmə nöqtəsinə qədər olan məsafəni tapın. Deməli bir dənə bərabər tərəfi 3 bucaq çəkirik fəzada. Onun üçün belə bir üfüqi xətt. Burası biraz qısa, burası biraz daha uzun çəkirik. Və adlanır bu A, B'si 3 bucağıdır. Bu bərabər tərəfi 3 bucaqdır. Yəni bütün tərəfləri bərabərdir. Yəni bu tərəfi bərabər, daha yazmıram. Çünki burada iş görəcək. Deməli buradan tərəfi 6 köklükdür. Tərəfi yəni 6 köklükdür. Yəni A'sı 6 köklük olacaq. AB'si 3 bucağın A təpəsindən onun müstəvisindən uzunluğu 2.7 olan AK perpendikuları qaldırmışdır. A təpəsindən bir dənə nə qaldırır? Perpendikuları. AK. Bu uzunluğu 2.7-dir. Bu demək 3 bucaq müstəvisindən perpendikulardırsə, demək AK deməli həm AC, həm AC-yə perpendikulardır, 90 dərəcə əməliyyat edir. Həm də AB-yə perpendikulardır. 90 dərəcə əməliyyat edir. Bax bu 90 dərəcə işarələri onu hiss elətdirməlidir. Sonra deyir ki, K nöqtəsindən 3 bucağın medianların kəsim nöqtəsinə qədər olan məsafəni tapın. Elə biz belə deyək. A təpə nöqtəsindən BC tərəfinin hündürlüyü çəksək bu orada 90 dərəcə yaranacaq. Bu AM hündürlüyü tutaşır. Biz də bilirik ki, bərabər tərəfi 3 bucağın istənilən təpə nöqtəsindən çəkilən hündürlüyü buranın uzunluğu neçə idi? Buranı yazacaq 6 köklü. Aha. Biz bilirik ki, bərabər tərəfi 3 bucağın istənilən təpə nöqtəsindən endirilən hündürlük həm median, həm nədir? Təm böləndir. 6 köklü üçün yarısı olacaq. Burada 3 köklü, 3 köklü. Daha o bir medianlar çəkmirəm. Medianlar kəsilən nöqtəsi təqribən bura düşəcək. Yəni bura düşəcək. Biz də bilirik ki, medianlar 2-1 nisbətində bölünür. Nəsə? Yəni bura 2x-dirsə, bura olacaq. X təpədən başlayaraq 2-1 nisbətində bölünür. K nöqtəsindən medianlar kəsişmə nöqtəsinə qədər məsafəni istəyir. KG məsafəsi. Bura G yazıram çünki medianlar kəsişmə nöqtəsinə adətən böyük G hərfi işarə edirlər. G də ağırlıq mərkəzidir. Medianlar kəsişmə nöqtəsi. Və burada görürük ki, bir dənə düz bucaq xoşbucaq alındı. K, A, G düz bucaq xoşbucağı. Bu düz bucaq xoşbucağı yəqin ki, hiss edirsiniz. Deməli biz burada AC-nin uzunluğunu tapsaq, KG hipotenuzun uzunluğunu rahat bir şəkildə tapa bilərik. Bu da 18-dən 27, 81, orada doldu. AM də bərabər tərəfi 3 bucağın hündürlüyüdür. H bərabər A kötüs 2 üstündə istifadə edəcəksiniz. H də bərabər olacaq. A'nın yerində 6 kötüs yazanda vurulsun kötüs, bölünsün 2. 3, 3, 9 edir. H 9 da bu da 2-1 nisbətində bölünür. 2x də görə 2x bərabər 9-a. 3x bərabər 9-a. X də bərabər 3-ə. Burada olacaq 6. Onda biz KG-nin uzunluğunu tapa bilərik. KG-nin kvadratı bərabərdir. 6-ın kvadratı, üstə girək, 2 kökdə 7-nin kvadratı. KG-nin kvadratı bərabər olacaq. 36 üstə girək, 4, 28. KG-nin kvadratı bərabər olacaq, 64. KG ilə bərabər olacaq, 8-ə. Deməli, K nöqtəsində, medianlar kəsimə nöqtəsində qədər məsafə olacaq. 8. 36-cı sual. Bərabər tərəfli ABC 3 bucağının A və B təpələrindən onun müstəvisində uzunluqları 2.6 olan AA1 və BB1 perpendikulyarlara qaldırılmışdır. AB4 olarsa C nöqtəsi ilə AB1 parçasının orta nöqtəsi arasındakı məsafəni tapın. Yenə fəzada bərabər tərəfli 3 bucaq çəkirik. Belə üfüqi xətt. Burası biraz qısa. Burası biraz uzun. Belə. Bu bərabər tərəfi 3 bucaqdır. A, B, C olsun. Bu bərabər tərəfi 3 bucağın bilirik ki, bütün tərəfləri bərabərdir. Burada bərabərdir. Daha ehtiyac yoxdur. Onu bilirsiniz. Deməli, A və B təpələrindən onun müstəvisindən uzunluqları A1 və BB1 perpendikulyara qaldırmışdır. Yəni, hündürlük qaldırırsınız. Bu hündürlüklər bir-birinə bərabərdir. Bu A1-dir. Bu da BB1-dir. Deməli bu hündürlüklər eynidirsə, eyni uzunluğa malikdirsə, deməli bunları birləşdirən parça AB1 parçası AB tərəfindən olacaq paralel.
Bunlar 90 derece olacak beraber. Evet. Yani burada bir tane düz bucaklı alındı. Bunların uzunlukları 2 kökü 6 diye. Bölünürlükler 2 kökü 6. 2 kökü 6. Aha. Sonra diye A1 ve AB ve BB1 kalmış. Neyse AB 4'tür. AB uzunluğu 4 ise bu beraber tanışmış zaten terafi uzunluğu. Değil mi? Hamısı 4 olacak. Demek yukarıda 4 olacak. Bak bu uzunluk da 4 olacak. Diyor ki S noktası AB B1 parçasının orta noktasıdır. S noktası AB B1 parçasının orta noktasıdır. Orta noktası değil mi? Oradan Bunda yer iki. bölür. 2 2 bölür. Bence. Karşılıyorum benimle beraber danışmayın. S noktası AB B1 parçasının orta noktası. S noktası. Ha özür dilerim. S noktası o değil. Buradan bir M yazalım. Diyor ki S noktası ile AB B1 parçasının orta noktası arasındaki mesafeden. S noktası burada. Burada M yazdım. S M mesafesini. Biz ne indirdik? Buranın uzunluğu 4'tü bildik. M noktasından aşağı bir hündürlüğü indirsek. B. 90 derece. Burada ne yapayım? Yazak F. Bu hündürlük de bunlara beraber olacak. 2 kökü 6 olacak. Burada S maildi. Mailin proyeksiyası özünün altına düşür. Bu da demeli 3 bu da 90 derece getirecek. Çünkü bu elə bir M noktası orta noktadırsa bu da buranın yarı bölür daha belə. F de aşağı yarı bölür. Onun proyeksi, M'in proyeksiyası F aşağı yarı bölür. Bize bilir ki beraber tərəf üç bucaqda bu AF CF medyansa demek en zamanı hem hündürlüktür hem de tam bölendir. Beraber tərəf üç bucağın xassəsi əsasən. Demek burada 90 derece olacak belə. Ve en zaman tam bölendir. Yani çıxdığı bucağı yer bölür. 30-30 derece bölür. Neyse o bize maraqlı değil. Yazdım ama. Demek bu özde hündürlüktür. Beraber bu yani beraber telafi 3 bucağın özü hündürlüğü haşıdır. Haş da beraber a kötüs bölünsün 2 üstüne sen. Teraf 3 bucağın terafi 4'tü daha. Haş da beraber olacak 4 kötüs bölünsün 2. Yani haş da beraber olacak 2 kötüsü. Ortada bile düz bucağın 3 bucağı alınır. Yani CFM düz bucağın 3 bucağınla biz S mesafesini yani hipotenüsü tapacağız. C'min kvadratı beraberdir. 2 kökü 6'nın kvadratı edecek 24. Üstüne gelerek 2 kökü 6'nın kvadratı edecek 12. O da 36 ileri C'min de beraber olacak 6'ya. Demek C'nin ötesinden AB B1 parçasının ortasına kadar mesafe olacak 6. 37. sual. Terakki 4 kökü 2 olan kvadratın müstevisi üzerinde olmayan noktadan kvadratın tepelerine kadar olan mesafeler 5'tir. Tepelerine kadar mesafeler 5'tir. Bu noktadan kvadrat müstəvisinə qədər olan məsafəni tapın. Demək kvadratı biz fərzada rom fasonunda təsvir edəcəyik, belə deyək. Bu aslında kvadratdır. A, B, C, D. Və küslərdə kiçik romlar cədər ki, yəni bu 90 dərəcələr orada bizə kvadrat olduğunu göstərsin. Kvadrat. Əgər kvadrat müstəvisi üzerinde olmayan nöqtədən təpələrə qədər məsafələr bərabərsə, həmin nöqtənin proyeksiyası, yəni kölgəsi, bu kvadratın diaqonalları kəsişmə nöqtəsinə düşəcək. Yəni AC və BD diaqonalını çəkirik. Biz bilirik ki, kvadratın diaqonalları 90 dərəcə uzaqlıqda kəsişir. Nəysə, onu bildiririk onsuz da. Yəni diaqonal kəsişmə nöqtəsindən bir dənənin hündürlük qaldırırıq. Belə. Buraya yazaq K. Bu da olsun O. Bu hündürlük aha. Bu hündürlükten bu kan hündürlüğün yani kurtaracağı son noktasından kvadratın taraflarına kadar mesafeler, tepelerine kadar mesafeler beraber yani 5'e beraber. Yani bildiğiniz 4 düzgün 4 bucaklı piramid aldık. Bu da kvadrat müstəvisinin perpendiküler olduğu için demek ki diagonallar hamısı nedir? Perpendikülerdir. Hamısını. Yani o bir diğer anları perpendikülerdir. Neyse gösterebiliriz. Böyle. Ya hamısına 90 derece mi dedim? Bize diğer tarafı 4 kökü. Bu kvadratın tarafı uzunluğu 4 kökü 2'di. Yani bütün tarafları 4 kökü 2'di. Daha o bir tarafları göstermiyorum. Nasıl? Buranın yazımı bəs edir. 4 kökü 2. Demek bu noktadan kvadratın tarafına kadar mesafeler 5'ti. Yani bu yan tiller hamısı uzunluğu 5'e beraber. 5, 5 vesaire. Diye bu noktadan kvadrat müstəvisinə qədər məsafəni tapın. Yəni KO məsafəsini istəyir. Yəni bu hündürlüyü istəyir bizə. H istəyir. Hündürlüyü. Biz bir görürük ki, bu AC diagonaldır, kvadratın diagonaldır.
Kvadratın diagonal düsturu D bərabər A kökü 2'dir. A da kvadratın tərəfidir. Ona D bərabər olacaq. A'nın yerine 4 kökü 2 yazsam. Vurulsun kökü 2 bərabər 8'e. Bu da yarı bir olarak 4, 4. Buradaki düz bucaqlı üçbucaqdan istifadə edəcəyik. K, O, S düz bucaqlı üçbucaqdan istifadə edəcəyik. Bu daha bizim gözümüzə görsənir. Yaxşı. Bu bir tərəf 5, hipotenuzu 5'dir görürsünüz. Bir karte 4 isə deməli bir karte de olacaq 3. Pifagor üstlüyün görə. Demek ki, K nöqtəsindən kvadrat müstəvisinə qədər məsafə olacaq 3. Vəssalam. 43-cü sual. Fənəri divardan 24 cm məsafədə divara perpendikulyar tutduqda onun üzərində radiusu 10 cm bərabər olan dairəvi sahə işıqlanır. Ölçüləri 30 və 40 cm olan düzdüyə formasında olan divar və 40 cm olan düzdüyə formasında ölçüləri 30 və 40 cm düzdüyə forması olan divar üzərində şəkli tam işıqlandırmaq üçün fənəri həmin divara perpendikulyar olmaqla ən azı hansı məsafədə saxlamaq lazımdır? Aha. Deməli divar biz həmin divarı divar düzbucaq formasındadır da biz divarı fəzada təsvir edirik deyə poliqon formasını təsvir edəcəyik. Elə belədir da bu formada. Bir dəqiqə. A, B, C. Bu A, B, C'dir. Divardır. Künclərdə 90 dərəcə quraq. Yəni bilinsin. Aha. Və deyir ki, bu ölçüləri nə qədər edir? Deməli, ölçüləri 30-un 40-a. Yəni eni 30-dur, uzunu 40-dır. Daha birlər yazıram. Demek ki, fənəri divardan 24 cm məsafədə divara perpendikulyar tutduqda onun üzərində radiusu 10 cm bərabər olan dairəvi sahə işıqlanır. Bir dənə fənər yuxarıda elə bir ki, fənər bu diagonala keçmə nöqtəsini göstərir. Diagonala çəkək belə. Aha. Elə bir ki, fənər bu yuxarıda bir dənə fənər var. Bu fənəri mən elə bir ki, formalar çəkeyim. Fənər. Bateriyada bildiyiniz bateriya. Buradan işıq saçır. Şu işıq belə saçır. Və burada fənərin ağzı yumruq fasonunda olduğu üçün, yumruq fasonunda olduğu üçün yuxarı divara da dairə formasında işıq saçacaq. Deməli, buradan elə bir şey buradan şua gəlir belə deyək. Əsas şualar belə saçılır da və burada bir dənə dairə alınır. Yəni bu dairəni biz divar üzərində elipsoid formasında görəcəyik. Uzun çox belə. Bu, bateriyanın işıqlandırdığı hissədir belə. Saçır. Deməli, burada radiusu nə qədər olur bu deyir. Məsafə 24 cm-dir. Yəni, buradan bura qədər məsafə. Bura nə bilim, bir dənə yazaq K nöqtəsi. K. K-dan O-ya qədər məsafə 24-dür. Divarla fənər arasındakı məsafə. Və üzərinin radiusu 10 cm olan dairəvi işıqlanır. Bu radiusun uzunluğu da, yəni O-da buraya tutaq ki, M-ə qədər məsafə 10 deyir. Yani bu da 90 dərəcə seçir belə. Sonra deyir ki... Bu da O-C qədər 25-dir. Bir dəqiqə. Sonra deyir ki, bir dəqiqə də qutarmamışam. Sonra fənəri həmin divara perpendikulyar olmaqla ən azı hansı məsələ saxlamaq deyir ki, fikir verin. Sonra deyir ki... Ölçüdə 30 və 40 olan düzdüyə formasında divarı üzərindəki şəkli tam işıqlandırmaq üçün fənəri həmin divara perpendikulyar olmaqla ən azı hansı məsafə saxlamaq lazımdır? OJ, bu tam işıqlandırma istəyirsinizsə, deməli bu dairə düzbucaqlının xaricində çəkilməlidir. Yəni düzbucaqlı dairənin daxilində qalmalıdır, belə deyək. Bu formada olmalıdır, ikinci etapda. Bax, belə olmalıdır. İşıqlandırma budur, bax, belə olur. İndi burada yaxşı çəkmədim, bir dəqiqə. Yəni təpələrlə keçməlidir, belə deyək. Ən azı o deməkdir. Ən az deyir ki, yəni o nətə olacaq? Biz, belə deyək, fənəri uzaqlaşdırdıqca, fənəri divardan uzaqlaşdırdıqca, oca onun abiyomu böyüyür, işıqlandırma sahəsi böyüyür. Amma fənəri divara yaxınlaşdırdıqca, onun abiyomu azalır. Deməli, bu divarı tam işıqlandırmadan ötəri, bateriyanı geri aparmalıyıq. İndi 24 cm məsafədə olanda radius 10-dursa, oca siz fənəri divardan uzaqlaşdıranda,
O abyon böyüyecek daha. Gördünüz ucu ehade dairesi böyür. Demek bu hündürlüğü de artacak. Yine biz 10 derece diye o en az söhbətin ona göre deyir ha. En az deyirsə demek bu alınan yani bunun saçdığı daire, işıqlandırı daire bu həmin düz bucaqlının en az tepelerinden keçməlidir. Oldu mu? Vəssalam. Belə olanda nə təyidir? Biz nəyə tapacaq? Biz oje bu əvvəl belə idi. İndi burada iki tane forma var. Aslında mən bir tane şəkli üzerine göstereyim. Aslında yanlış olan budur. Ve ayrı ayrı şekilleri göstermeliyim. Normalde K noktasından bu dairenin kenarına kadar mesafeye, bak buraya kadar mesafeye. Evvelce. O ne kadardı? Bura 24'dü, bura 10'du. Bura 26. 576, bəli, 100 yanı 676 edəcək 26. Sonra bu belə olacaq. İkinci etapda isə, yani K'la siz seni birləşdirə bilməzsiniz. Bu uzanacak. İkinci etapda. Bak, elə ki, bak, indi həmin hissəni buradan çəkirəm. Daha, bir de şəkil çəkmirəm. Daha uzun olacak. Daha yekə olacak, belə. Bildiniz mi nə deyirəm? Şəkil çəkmək yerim yoxdur. Ona görə mən ayrı yazıram. Bak, buradan göstərirəm. Burak ucu K yok, K1 yazmalıyım. Yeni uzunluğu, K1. Mərkəz O'da kalır, stabildir, o heç. Radius artacak. Radius O'dan S'ye gelicek. 25. Ve bunun bir tarafı uzunluğu 30'dur, bir tarafı 40'dır. Demek AC diagonalinin uzunluğu, Pifagor teoremine göre 40, 30 ve 50 olacak. OC'de 50'nin yarısı da olacak 25. Hündürlük artacak. Veya 24 ise ne olacak? 24 plus X. Yani ne kadarsa arttı. İndi burada oxşar üç bucaqlar alınır da, belə deyək. Oxşar üç bucaqlar deyil burada. 25 plus 200, burada 26 idi, ündürü tapdıq. Biz 26 buranı tapdıq. Oxşar olur mu ki? Oxşar olur mu? Deməli, hipotenuz 26. Oxşar üç bucaqlar olur ki, bucaqlar bərabər olsun. Yox, oxşar olmur. Bucaq sayəsi böyüyür. Olur. Bataryanı uzaq tutsan da, yaxın tutsan da, ışıqlandırma bucağı eynidir, değişmir. Mesela burada alfa bucağı altında saçmışdısa, uzağa aparsan da bir de sadece burada hündürlük mesafe uzanır. Bir de ışıqlandırma radiusu böyük. Ve 10 santimetre ərazini ışıqlandırırsa, radiusu 10 olan ərazini ışıqlandırırsa. İndi isə radiusu 25 santimetre olan ərazini ışıqlandıracak. Bucaq ama eynidir. Yine alfa bucağı, yani kənar şüalar yine alfa bucağı altında divara saçır. Kənar uşaqlar. Dəyişmir. Bəli. Yəni demək istədim ki bu düz bucaqlı uç bucaqla K, O, M düz bucaqlı uç bucağı ilə burada K1, O, S düz bucaqlı uç bucağı oxşar. Bura alfadırsa demək bura beta olacaq. Eyni qaydada bura beta yaza bilərik. Oxşar uç bucaqların uyğun ölçülərin nisbətləri nədir? Bərabərdir. Məsələn, alfa bucağın qabağında duran tərəf 24-dür. Burada alfa bucağın qabağında duran tərəf 24 plus X-dir. Sonra beta bucağın qabağında duran tərəf burada 10-dur. Burada beta bucağın qabağında duran tərəf 25. Daha heç bizə bu lazım olmadı. Kayım lazım deyil bizə. Beşte çarpaz vururuq. 24 plus 2 beraber 24 vurulsun 25 bölünsün 10. 24 plus x beraber ixtisar yaparsa 5'e burada kalacak 5, burada kalacak 2, 12 ixtisar gelir 60. X'e beraber 60'dan 24 sana kalacak 36. 36. Bizden ne soruşurdu? Deyir ki, divara perpendikül olmakla en az hansı mesela saxlamaq lazımdır? X'i 36 atmışıq. 24'ün üstüne 36 gəlirik. Olacaq neçə? 60. Yəni 60 santimetre məsafədə saxlamaq lazımdır ki, o divarı tam işıqlandıra bilsin. 4-cü sual. Fənəri divardan 12 santimetre məsafədə divara perpendikülər tutduqda onun üzərində radiusu 4 santimetre bərabər olan dairəvi sahə işıqlanır. Ölçüləri 6 və 8 santimetre olan düzbucaqlı formasında olan divar üzərindəki şəkli tam işıqlandırmaq üçün fənəri həmin divara perpendikulyar olmaqla ən azı hansı məsafədə saxlamaq lazımdır. Aha. Yəni eynən 43-cü sual kimidir. Biz həmin tablonu, divar üzərindəki olan tablonu fəzada təsvir edirik. Onu biz artıq poliqram fasonunda, yəni formasında təsvir edəcəyik. Belə. 90 dərəcə aşağıların köşlərdən qoyaq. Belə. Adlandır. Bu tablodur. ABCD tablosudur. Və bunu diagonala kəsim nöqtəsini çəkək belə.
Diagonal kəsimin ötəsindən bir dənə hündürlük qaldıraq. Fənər buradadır, bax. Bu fənərdən gələn iç şüadır. 90. Bu fənərin başlığıdır. Bu əl tutan. Fənər başlığı şüa saçmağa. Şüa saçır və burada bir şəkil üzərində dairəvi işıqlandırma yaradır. Biz onu ellipsoid formasını çəkəcəyik. Bu fənərin şüa saçmasıdır. Yəni şüa maksimum buraya qədər saça bilir. Bir de belə. Şuala belə şaxələr da belə. Bu da ən kulminasiv nöqtələrdir. Belə saçır. Bu fənərdən gələn mərkəzi şuadır belə deyək. Deməli bu hansı məsafədir? Deməli fənər divardan hansı məsafədədir? 12 sm məsafədir. 12. Bəli, yəni bura 12-dir. Sonra deyir ki, ölçüləri ölçüləri 6-8-ədir. 6-8-ə radiusu neçə? Deməli radiusu 4 sm olan əhatəni işıqlandırır deyir. Bura bir K yazsaq, bura olacaq 4 sm. Biz bu həmin mərkəzdən gələn şua ilə buranı birləşdirsək belə, burada bir dənə düzbucaq alınlığını görərik. Əslində belə yazmalı, bu lazım deyil. Mərkəzdən əslində bir dənə işıqdan gəlir. Elə bil ki, bateriyanın ortasında bir dənə lamışıq olur, lamışıqdan işıq gəlir də. Əslində belə olmalıdır. Buradan gəlir. Hamısı ortadan gəlir belə şua. Biz onu bateriyanın qırağından işıq gəlmir ki, belə olmalıdır. Vəssalam. Sonra burada aydın məsələ ki, biz favorit elmə göbrağını tapa bilərik, amma bizə o lazım olmayacaq. Yəni burada işıqlanma bucağı, şuanın saçma, kənara saçma bucağı olsun alfa bucağı. Tutaq ki, alfa bucağı altında saçır belə, kənar şualar. Burada olacaq beta. İndi deyir ki, növbəti etapda, ölçüləri 6 və 8 olan düz bucağı formasında olan divarı üzərində şəkli tam işıqlandırmaq üçün fənəri həmin divara perpendikulyar olmaqla ən azı hansı məsələ saxlamaq lazımdır. Bu divarı tam işıqlandırmaq istəyiriksə, deməli fənəri geri aparmalıyıq, yuxarı qaldırmalıyıq. Yuxarı qaldırsaq, müəyyən bir məsafə çatanda bu divar tam işıqlanacaq. Yəni bu işıqlandırma dairəsi bu düz bucaqlının təpələrinə keçən dairə olacaq. Yəni düz bucaqlının xaricini çəkmiş dairə olacaq. Həmin elə bil ki, bu səfər indi o şəkli çəkə bilmirəm. Elə belə olub, indi burada çəkə bilərəm əslində, belə çəkib göstərə bilərəm. Buradan çəkim istəyirsə göstərim. Burada bir tərəf yerim çatacaq. Yox, bura düşmür lan. Bir dəqiqə. Yəni həmin şəkildir belə. Bayaq ki. A, B, C, D. Yəni diagonalları kəsim. 90 dərəcəni qoyaq. Aha. Şu. Bura O nöqtəsidir. İndi fənər daha yuxarıda olacaq. Burası fənər elə bir bayaqçıdan daha yuxarıda olacaq. Hansı burada tutaq ki? Belə. Fənər buradadır. Buradan ucu saçdığı şua gəlib ucu kənara çıxır. Yəni düz bucağının xaricini çəkmiş dairənin sahəsini aldırır. Yəni nə təsir şua saçırsa ucu bütün şəkli... Bu da o. Bəli. Bu da sizin necə? 90 dərəcə? 5. Bura 12-dirsə, bura olacaq 12 plus x-dən. Və yaxud 12 sm məsafə edildisə, indi olacaq 12 plus x müəyyən qədər aralaşdı. Burada, bəli, düz bucağın tərəflərinin uzunluğu biri 8 idi, biri 6 idi. Ona pifavor teoreminə görə AC diagonalı uzunluğu olacaq 10. O da 10 yarı böləcək, radiuslar da bunlar, radius. 10 yarısı olacaq. Radius da 5. Bəli, amma nə qədər fənər divardan uzaqlaşdırsa belə, şuaların müstəviyyə saçılma bucağı, yəni sökənmə bucağı dəyişmir. Yəni o da alfa bucağı altında olacaq. Bura beta olacaq, yəni sabit qalar. Yəni bu düz bucaq uç bucaqla, bu düz bucaq uç bucaq oxşardır. Ona görə bu alfa bucağının qarşısında duran burada tərəf 12 plus x-dir. Burada alfa bucağının qabağında duran tərəf 12-dir. Beta bucağının qabağında duran tərəf burada 5-dir. Burada beta bucağının qabağında duran tərəf 4-dür. 4 vurulsun 12 plus x bərabərdir 60-a. 12 plus x bərabərdir 15-ə. X də bərabər oldu 3-ə. Deməli, fənərin divardan məsafəsini tapmaq istəsək, 12 üstünə gəlməliyik 3-ü. X-in qiymətini.
Bu da 15 santimetre. Deməli, fənəri divardan ən azı 15 santimetre məsafədə saxlamalıyıq ki, o fənər divardakı tablonu, yəni şəkli tam işıqlandıra bilsin. Yollandırsın.